RTV xəbər verir ki, Prezident İlham Əliyevin sərəncamı ilə İlqar Mustafayev Dənizkənarı Bulvar İdarəsi İdarə Heyətinin sədri vəzifəsindən azad edilib. Xanlar Ağalarov Dənizkənarı Bulvar İdarəsi İdarə Heyətinin sədri təyin olunub. Xanlar Ağalarov 2013-cü ildə Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasını bitirib. 2015-2016-cı illərdə London İqtisadiyyat və Siyasi Elmlər Məktəbində magistr təhsili alıb. O, eyni zamanda Böyük Britaniyanın Cambridge Universitetinin Dövlət Siyasəti ixtisası üzrə magistr proqramını bitirib. Xanlar Ağalarov bu təyinatına qədər Mədəniyyət Nazirliyinin aparat rəhbəri vəzifəsini icra edirdi.